Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun əhl-i beyti, əshablərin üzərinə olsun. Uca Allah təla bizi, ailəmizi, övladlarımızı qorusun. Uca Allah təla bizləri hər zaman xeyir işlərlə mükafatlandırsın. Bir insan necə bilə bilər ki, o Allahın vəli kuludur? Nə deməkdir Allahın vəli kulu? Allahın vəli kulu, Allahın övlüyə kulu. Yəni Allah'a yaxın Allah onu qorumasını alır, onun dualarını qəbul edər, bu dünyada qoruyar və onu cənnət ehli edər. Yəni hər bir insan, Allah hər bir müsəlman Allahın vəli kuludur. Amma onun dərəcələri var. Allahdan daha çox qorxan, daha çox ibadətləri yerinə yetirən ən yüksək məqama çatır. Az edən az. Amma bəzi o sufiy təriqətlərində kimdir? Falan şeyx Allahın vəli quludur, övliyasıdır, əl nöpən hansı, ayaq nöpən hansı, yox bu vəli olmaq üçün xüsusi bir dərəcəyə çatır. Bunlar hamısı dindən istifadə etmək üçündür. Heç, heç eşidmişsiz gedisinlər ki, ki Peyğəmbərimizin səhabəsinin adı çəkəndə vəli həzrətəli, Vəli Əbu Bəkir, Vəli Osman, Vəli falan yox, deməzdilər. Allahın vəli qulları da amma ixtlasız sevərdilər və gizli saxlayardılar. Amma indi falan kəs övliyadır, pa Biri əl nöpür, biri ayağ nöpür, biri suyunla dəstəmaz alır. Nədir? Bu güya elə bir dərəcəyə çatır. Kimsə deyək ki, o dərəcəyə çatmışsan. Özünü şişirdir, cəmaatı aldatsın. Əsas məsələ nədir? Kim insan hardan bilər ki, Allahın vəli quludur? Mən kəna muxlisan fi əməliddin, yəmluha lillah. Kim bir əməlini Allah üçün edərsə, namaz, oruc, zəkat, zikr, niyyəti nədir? Rəbbimin razılığını qazanmaq. İnsanlara eşitdirmək, insanlara göstərmək üçün deyil. Ancaq Allah üçün. Kəlemin avliya illahi muttaqil. O Allahın müttəqi, yəni bəni kullarındandır. Əbədi cənnət sakinidir. Lə iləh illallah. Hər bir insan bu dərəcəyə çata bilər. Əgər sən həqiqətən də əməllərini yalnız uca Allahın razılığını qazanmaq üçün edirsən, insanlara göstərmək üçün deyil, subhanallah. Baxın peyğəmbərimizdən daha bir mücizə. Deyir ki, cənnət əhli 20 və 100 səf, 120 səftdən ibarətdir. Yəni 120 dərəcə, subhanallah. Hər bir dərəcə bir-birindən gözəl. La ilaha illallah. 80 minə min həzəl ümmə. O 120 dərəcənin 120 səfin 80-i bu ümmət üçündür, 40-ı isə digər ümmətlər üçün. İslam ümmətinin özəlliyinə baxın. Sonuncu ümmət, sonuncu peyğəmbər, son kitab amma digər bütün ümmətlərdən keçmiş ümmətlərdən üstün subhanallah. Ona görə ey mömin, ey müsəlman sevin buna görə bu müjdəyə görə Rəbbimizin. Uca Allah Tələ bizləri cənnət ehli eləsin. Uca Allah Tələ bizi, ailəmizi, övladlarımızı hamısını Firdevs cənnətində toplasın. Amin.